Dekabrın 3-də Azərbaycan Milli Elmlər Akademiyası Mərkəzi Elmi Kitabxanasında Şanlı Qələbəmizin 1-ci il dönümünə həsr edilən tədbirlərin davamı kimi Vətən Savaşında Azərbaycan Anası mövzusunda dəyirmi masa keçirilib. Tədbir Mərkəzi Elmi Kitabxananın Qadınlar Təşkilatının və Qarabağ Müharibəsi Qəhrəmanları Fondunun birgə təşkilatçılığı ilə baş tutub. Dəyirmi masanın giriş sözü ilə açan AMİA Mərkəzi Elmi Kitabxanasının icraçı direktoru, filologiya üzrə fəlsəfə doktoru Dasin Şəhla Quliyeva çıxışı zamanı Şərqin, xüsusilə Azərbaycanın zəngin mədəniyyətində qadınların rolunu vurğulayıb. Dövlətçiliyimizin qorunmasında onların məğrurluğundan danışıb. 44 günlük vətən müharibəsi zamanını igidlik, şücaət göstərərək öz qanları bahasına qələbə sevincini bizə yaşadan əskər və zabitlərimizin anası da məhz Azərbaycan qadınıdır deyə icraçı direktor bildirib. Mərkəzi Elmi Kitabxananın Qadınlar Təşkilatının sədri və sənədlərlə iş şöbəsinin müdürü hüquq üzrə fəlsəfə doktoru Reyhan Cəfərova Azərbaycan qadınlarının tarix boyu xalqımızın talih yüklü məsələlərinin həllinə, mənəvi dəyərlərinin formalaşmasına öz sambalı tövbələrini verdiyini, dünya mədəniyyəti xəzinəsinə nadir incilər bəxş etdiyini vurğulayıb. Tədbirdə Qarabağ müharibəsi şəhidlərinin və 30 noyabr tarixində Qaraheybət təlim meydançasına eniş eləyərkən helikopter zamanı həlak olan Azərbaycanlı hərbçilərin xatirəsi bir dəqiqəli sükutla anılıb. AMİA Qadınlar Şurasının sədri Profesör Rəna Mirzazadə çıxışı zamanı bildirib ki, bu mövzu aktual olduğu kimi də əbədidir. O həmçinin bildirib ki, Ali Baş Komandanımız Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin rəhbərliyi ilə qəhrəmancasına döyüşən oğulların arxasında mərd analar, qadınlar dayanır. Azərbaycan Silahlı Qüvvələrinin Polkovnik Leytenantı Şəhid Pilot Atakişiyevin həyat yoldaşı, sənətşünaslıq üzrə fəlsəfə doktoru Könül Atakişiyeva, Şəhid Nicat Tarıverdiyevin anası Şükran Tarıverdiyeva, Şəhid Vüsal Allahverdiyevin anası Hicran Alıyeva, Şəhid Elçin Həsəninin anası Xatirə İsmayılova, Şəhid Bilal Qəmbərovun anası Gültəkin Qəmbərova, eləcə də Qazi Elvin Rəsulovun anası Afət Rəsulova tədbirdə iştirak ediblər. Eyni zamanda Bakı Slavyan Universitetinin prorektoru Dosent Xanım Sultanova, Beynəlxalq Mərkəzi Cərrahiyyə Rayon Xəstəxanasının Cərrahiyyə Şöbəsinin müdürü Rahilə Dadaşova, Bakı Dövlət Universitetinin Şərqşünaslıq Fakültəsinin dosenti Bilgeyiz Quliyevanın maraqlı yadda qalan çıxışları da dinlənilib. Çıxışçılar qeyd edib ki, şəhidlərimiz başımızın tacı, qazilərimiz də qürur mənbəyimizdir. Onları tanımaq və tanıtdırmaq hər bir vətəndaşın mənəvi borcudur. Həmçinin bildirilib ki, zəfər yürüşündə oğullarını xeyir dua ilə cəbhəyə yola salan anaların hər biri ədəbiyyat üçün nümunə olacaq bir obrazdır. Sonda qonaqlar, bu mövzuda olan tədbirlərin keçirilməsində təşəbbüs göstərən Mərkəzi Elmi Kitabxananın işini yüksək qiymətləndiriblər. 44 günlük vətən müharibəsində fəal iştirak etmiş Beyləqan rayon Mərkəzi Xəstəxanasının həkim cərrahı Rahilə Dadaşova xəstəxanada yaşananları və yaralanan əskərlərimizi belə xatırladı. 44 gün ərzində Beyləqan Mərkəzi rayon xəstəxanasına təxminən 796 hərbi yaralı daxil oldu. Bu yaralıların 70-ə yaxını cərrahi əməliyyata məruz qaldı. Əksəriyyət sağalaraq orduya geriyə qayıdırdılar. Bəzi ağırlaşma ilə olan xəstələrimiz isə ixtisaslaşmış xəstəxanalara göndərilirdi. Fərəhləndirici haldır ki, bu dövrdə Beyləqan Mərkəzi rayon xəstəxanasında şəhid vermədik. Şükürlər olsun. Çox ağır xəstələr, çox ağır dövrdə işlədik. Güllə səsləri altında, raket səsləri altında. Mənim bir işçim, tip işçisi evlərinə düşən raket nəticəsində iki bacı, biri tip işçisi olmaqla şəhid oldular. Belə bir vəziyyətdə əməliyyat eləmək, eyni zamanda yaralı ağır vəziyyətdə olan əskərlərimizi, övladlarımızı görmək bir Azərbaycan qadını olaraq çox çətin idi. Həmin günləri xatırladıqca, bugünkü günümüzə çox şükür. Bir gözümüz gülürdü, bir gözümüz ağlayırdı. Şəhidlərimizə görə ağlayırdıq, amma hər qələbə sevinci bizi sevindirirdi. Hərbi Hava Qüvvələrinin MiQ-29 təyyarəsinin pilotu, şəhid polkovnik leytenant Rəşad Atakişiyevin həyat yoldaşı Könül Hüseynova da tədbir barədə təəssüratlarına bizimlə bölüşdü. Bugünkü tədbir şəhidlərimizin ruhunu əbədiləşdirməsi və gənc nəsillərin yaddaşlarında olan elədikləri əməllərin silinməz izlər buraxması baxımından çox böyük əhəmiyyətə malikdir. Çünki biz belə bir ölkənin vətəndaşıyıq ki, daima torpaqlarımız uğrunda qanını, canını verən şəhidlərimizin ruhunu əbədiləşdirmək bizim mənəvi borcumuzdur. Və mən də
Qəhrəman şəhid, pilot, polkovnik leytenant Rəşad Atakişiyevin həyat yoldaşı olaraq bu missiyanı öhdəmə götürərək məhz bu yolda addımlamaqdayam. Mənim əsas vəzifəm onun ruhunun əbədiləşdirilməsi, ölkəmizin, vətənimizin azadlığı yolunda etdiyi bütün addımları yaddaşlara həkk elətdirməkdən ibarət olmalıdır. Onun gözəl övladlarını yetişdirərək cəmiyyətimizə xeyirli, ləyaqətli, lazımlı bir vətəndaş kimi yetişdirmək də mənim əsas vəzifələrimdən ibarətdir. Dürrə Həsənova, Ramil Əzizov, Fərid Həşimov, İLM TV 3.